2018-2019-cu tədris ili üzrə Zəngilan rayon məktəblərində 11-ci sinifi bitirən 477 nəfər məzundan 370 nəfəri ali məktəblərə sənəd verib, onlardan 272 nəfəri tələbə adını qazanıb. 13 nəfər məzun isə 600-700 arası bal toplayıb. Tələbə adını qazananlardan ən yüksək nəticəni 26 nömrəli tam orta məktəbin şagirdi Cavid Rəhimli göstərib. 685 bal. Bu da rayon üzrə qəbul olanlar sənəd verənlərin 73%-ni təşkil edir. Bütün bunlar Zəngilan rayon icra hakimiyyətinin başçısı Ramiz Həsənovla bu il tələbə qəbulunda yüksək bal toplayan gənclərlə görüşdə səsləndirilib. Rayon icra hakimiyyətinin başçısı Ramiz Həsənov çıxış edərək bildirib ki, qlobal aləmdə gedən inkişaf dünya ölkələrində, o cümlədən Azərbaycanda da sürətli və böyük irəliləyişlərlə müşahidə olunur. İqtisadi, siyasi və mədəni sahələrdə daha böyük uğurların əldə olunması fəaliyyətlərin əsasını təşkil edir. Müstəqil Azərbaycanın qurucusu kimi bütün sahələrdə islahatların əsas qoyan, inkişaf istiqamətlərini müəyyənləşdirən Ulu Öndər Heydər Əliyev Azərbaycan təhsilindən danışarkən onun başlıca məqsədini belə ifadə etmişdi. İndi bizim təhsilimizin məqsədi gənc nəslə, uşaqlara təhsil verib onları gələcəyə hazırlamaqdır. Amma bununla yanaşı ən böyük məqsəd Azərbaycan vətəndaşı hazırlamaqdır. Ramiz Həsənov qeyd etdi ki, təhsil sahəsində uğurlar yetişən, formalaşan insanların şəxsində nümunəsində görünür. Bu mənada təhsilin nəticələrinin nəzərə çarpması tədricən baş verir və diqqəti cəlb edir. Təhsil sahəsindəki islahatlar Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan təhsilinin dünya təhsil standartlarına uyğunlaşması istiqamətində əməli işlər görülür. Təhsil sahəsində yeni-yeni nailiyyətlər əldə edilir. Ölkə başçısı təhsilə ayrılan xərcləri ilbəil artırılmasını daim diqqətdə saxlayır. Azərbaycan təhsilinin inkişafında Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyevanın əməyi danılmazdır. Onun rəhbərliyi altında fond tərəfindən yeni məktəblərin tikilməsi, təmiri və maddi texniki bazasının möhkəmlənməsi istiqamətində böyük işlər görülüb. Daha sonra çıxış edənlər məktəblərin bu ilki nailiyyətlərindən danışdılar və tələbə adını qazanan məzunlara uğurlar arzuladılar. Diqqətə çatdırıldı ki, hazırda rayonda 33 ümumi təhsil məktəbi fəaliyyət göstərir ki, onlardan da 31-i tam orta, ikisi ümumi orta məktəbdir. Məktəblərin 22-si Bakı, 6-sı Sumqayıt, 2-si Şirvan şəhərlərində, 2-si Abşeron, 1-i isə Sabirabad rayonunda fəaliyyət göstərir. Sonda Zəngilan rayon icra hakimiyyəti tərəfindən bu il tələbə qəbulunda yüksək bal toplayan gənclərə hədiyyələr təqdim edildi. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.